Xəbərlərimiz davam edir. Heydər Əliyev Fondunun Mədəniyyət və Turizm Nazirliyinin birgə təşkilatçılığı ilə Muğam Aləmi 4-cü Beynəlxalq Muğam Festivalı çərçivəsində bölgələrdə konsertlər təşkil olunur. Məqsəd milli sərvətimiz olan Muğamızın Respublikanın bölgələrində də təbliğ edilməsidir. Muğam Aləmi 4-cü Beynəlxalq Muğam Festivalı çərçivəsində Kürdəmir rayonunda Milli Musiqi Gecəsi keçirildi. Tədbirdə Respublikanın əməkdar artisti Almaz Orucova və tanınmış Muğam ifaçısı Ehtiram Hüseynov çıxış etdilər. Muğam və təsniflər səsləndirdilər. Bildiyiniz kimi son zamanlar Azərbaycan Muğamının təbliği və belə deyək də sevilməsidir. Elə ona görə də həm Bakıda, həm ölkəmizdən qıraqda, həm də bölgələrdə gözəl muğam konsertləri keçirilir. Bu musiqi elə bir musiqidir ki, bunun fərqi yoxdur. Harada ifa eləsən, Azərbaycanda və ya xarici bir ölkədə, ona istər-istəməz qulaq asacaqlar. Hə, bugün də Kürdəmirdə də maşallah, hamısı muğam sevən insanlardır. İmişlidə də Muğam gecəsi oldu. Muğam sevərlər Respublikanın əməkdar artisti Könül Xasiyevanın ifasında Muğam və təsniflər dinlədilər. Respublikanın bölgələrində keçirilən Muğam gecələrinin əsas məqsədi Muğamın təbliği, onun öyrənilməsi və gənc nəslə çatdırılmasıdır. Elnar İbrahimova, Aqil Əsədov, Mirəl Əkbər Hüseynov, Kürdəmir, İmişli.